Neft-qaz yataqlarının işlənməsində olduğu kimi, yaşıl enerji sahəsində də iri konsorsiyumların Azərbaycana cəlbi planlaşdırılır. Energetika Nazirinin müavini Elnur Sultanov bildirib ki, bu istiqamətdə böyük bir layihənin işlənilməsi gündəmdədir. 90-cı illərin əvvəllərində bütün dünyada ən inkişaf eləmiş ölkələrin, ən inkişaf eləmiş şirkətlərini konsorsiyum şəkildə ölkəyə cəlb elədi və bu hər mənada bunun nəticələrini, siyasi, iqtisadi nəticələrini görürük. Kadr potensialı nöqteyi nəzərindən Azərbaycana verdiklerini görürük və ilkin mərhələdə bənzər bir konseptin tətbiqi haqqında düşünülür. Yəni burada da, çünki nəhəng bir proyekt olacaq bu, kifayət qədər mürəkkəbdir, çox böyük miqdarlarda yatırım ehtiyacı duyulan bir proyekti böyük ehtimalla yenə də dünyanın ən inkişaf eləmiş şirkətlərinin və konsorsiyum şəkildə cəlb edilməsi məsələsi də gündəmdədir. Amma dediyim kimi araşdırmalar bütün gücüyle devam edir. Dünən Prezident İlham Əliyev də Böyük Britaniyanın İxracat Naziri Graham Stewart'ı qəbul edərkən bildirmişdi ki, işğaldan azad olunmuş ərazilərdə günəş enerjisinin istehsalına investisiya yatırmaq planı var. Sizin bildiyiniz kimi həm BP həm də Azərbaycan bərpa olunan enerji mənbələri üzərində fəal çalışırlar. Bu yaxınlarda nazirimiz mənə məlumat verib ki, işğaldan azad olunmuş ərazilərdə günəş enerjisinin istehsalına investisiya yatırmaq planı var. Xüsusilə Qarabağın işğaldan azad olunmuş ərazilərini yaşıl zona və ağıllı şəhər elan etdiyimizi nəzərə alsaq, bu bizim üçün çox faydalı olacaqdır. Hazırda Azərbaycanın bərpa olunan enerji potensialı 23 megavat həcmində qiymətləndirilir. Bu da ölkənin bütün enerji tələbatını ödəməyə imkan verir.